Salam, hörmətli və dəyərliz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, qiyməti münasib, 2 oirəyə yararlı, marshrut dayanacağından yaxın, orta məktəbə yaxın əyəla bir həyət evin təqdim edirəm. Dəyərliz izləyicilərimiz, görüyünüzsünüz, bax bu formada gözəl görünüşə malik olan 2 mərtəbəli, geniş həyətan sahibi olan bax bu gözəl həyət evi cəmi 59.000 manata satışa çıxarılıb. Dəyərliz izləyicilərimiz bildirmək istəyirəm ki, Evimizin yerləşmə ünvanı Masaza qəsəbəsində 569 saylı marşrut dayanacağına yaxın bir yerdə, 6 saylı məktəbə yaxın bir yerdə yerləşir. Bax bu formada xarici görünüşüdür. Gördüyünüz kimi həyətanın sahəsi tamet daşlarla döşənilib. Həyətanın sahəsinə rahat şəkildə 3, 4 avtomobil tam rahat şəkildə daxil ola bilirik. Və evimizin quruluş sistemi ilə sizlərə az da olsa kiçik bir məlumat verim. Bax gördüyünüz kimi aşağı hissəsi belə bir ündür, qaraş kimi saxlanıb. Adətən bu layihələri ev kimi istifadə edirlər. Bir çox evlərdə, mən deyirəm ki, 90% evlərdə bu hündürlük hissəsi 2.80-2.70 yəni qoyulur. Bu da yəni istərsəm də yəni aşağıda təmir aparılandan sonra hündürlük itir. Yəni bax bu hissədə bu evin alt hissəsi yəni təmiz 3 metr saxlanılıb. Yəni burada sabah yəni gələcəkdə polu qaldırsaz və ya xəttə buran ev kimi də istifadə etsəz hündürlük evin hündürlüyü kimi qalacaqdır. Və aşağı hissədə baxın burada belə bir növbət otağıdır. Dörd diviziyası məsbəqlanıb, elektrik xətləri çəkilib, işıqlar çəkilib. Bu hissədə də belə bir mətbəx üçün yer nəzərə tutulub və beton e, istənilə görürsüz. Ev tam tikinti standartlarına uyğun şəkildə tikilib və otaq sahəsi digər alt garajlı otaqlar evlərdən tam geniş şəkildə götürülmüşdür. Dəyərlizlərə bildirirəm ki, evin yaxınlığında hər bir şərait var və bu evdə iki ailəyə tam yararlıdır. İmmumlikdə bildirmək istəyirəm ki, 2 sota yaxın torpaq sahəsində inşa olunub və 6 nömrəli məktəbə də çox yaxın bir məsafədədir. Gördüyünüz kimi baxın belə bir giriş hissəsidir. Döşəməsi laminatdır. Dəyərizləyəcəyimiz 3 hissədə 3 otaqlıdır. Bax bu formada da gözəl şəkildə təmir olunub. Bax bu formada da üstünün diqtinə qədər vurulub. Hazır vəziyyətdədir. Deməli, bax bu hissədə belə bir qonaq otağıdır dəyərizləyəcəyimiz. Bildirmək istəyirəm ki, ümumilikdə üst hissədə 3 otaqdır və bir çox altı qarajlı evlərdən geniş ösdəyə götürülüb və səliqəyə şəkildə təmir olunub, normal, yəni iki mərtəbəli əla bir həyət evidir. Bu hissədə baxın bir-bir mətbəxi dəyərizdəcərimiz. Baxın bir-bir mətbəx otağısıdır. Bildirmək istəyirəm ki, hər yerdə bütün kommunallar var. İnternet xəttinə qədər hər şey mövcuddur. Yəni bütün Yaşayış mərkəzində hər bir şey var. Bu hissədə baxın belə bir, bir növbət otağıdır. Hansı ki, bax burada yataq otağı məcəllə tutub, ölçülər genişdir. Hər bir tərəfdən də evə günəş şüası düşə bilər. Gördüyünüz kimi baxın. Burada növbət otağıdır. Gəlirik, sonrakı dəyərləri izləyəcəyik. Belə bir gözəh ki mərtəbəli ev 9000 manata sizlərə təklif edilib. Gəlib, baxıb real almaq fikri olan müştərilərlə də razlaşmaq mümkündür. Baxın burada da bir, bir sanitariya qovşağıdır. Bildirirəm ki evimiz iki ailəyə yararlıdır. Rahat şəkildə ki ailə üçün yararlı bir evdir. Ətrafı da tam yaşayışdır. Çox əla bir təklifdir. Daha çox vaxt itirmədən gəlib bax bu evə sahib ola bilərsiniz. Sizə də düz təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.